Montenegro'nun Budva şəhərində 22 yaş adək bokslar arasında Avropa çempionatına final döyüşlər keçirilir. Həllici mərhəldə Azərbaycan millisinin 2 boksçu ringə çıxıb. Yığmamızın lideri Nicat Hüseynov finalda Ermənistan təmsilçisi Rudolf Qarbuyanla döyüşüb. Boksçumuz rəqibinə heç bir şans verməyib. Hər 5 raundu xeyrinə bitirən Hüseynov yekunda 5-0 hesabı ilə inanlı qələbə qazanıb. O bununla da titulunu qoruyaraq ardıcıl ikinci dəfə Avropa çempionu olub.